Auzu billahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammadin wa ali Muhammad. Hər vaxtınız xeyirli olsun, dəyərli mömin bacı və qardaşlar, hər birinizi salamlayıram. Bugünkü dərsimizdə həm Sənna Ağanın nəzərinə görə, həm Xamneya Ağanın nəzərinə görə, həm Məkarim Şiraza Ağanın nəzərinə görə bir şərhi məsələni izah etmək istəyirəm. Sadəcə olaraq məsələ biraz çətin olduğu üçün və Qrupumuzda hər yaşda insanlar olduğu üçün istədim ki, məsələ tam yaxşı, gözəl bir şəkildə aydın olsun. Deməli, dasqada izah edim. Çün çoxluca qolu var bu məsələnin və hər bir e, belə deyək də qoldan neçə dənə hökm çıxır ortalığa. Ona görə dasqada yazıb gözəl bir şəkildə izah eləmək istəyirəm. Və bunu da qeyd eləyim ki, məsələ çox uzun olduğu üçün bu dərsimizdə hər 3 müştəridin nəzərini çatdıra bilmərəm. Bugünkü dərsimizdə Sitam Ağam nəzərini deyəcəm. Sabahki dərsimizdə Allah qoysa Xamni Ağamın nəzərini deyəcəm. Ondan sonrakı gündə inşallah Allahın izniylə Məkarim Şir Ağamın nəzərini şərh eləyəcəm. Yenə də deyirəm, məsələ biraz geniş olduğu üçün və geniş izaha ehtiyac duyduğu üçün daskada izah edirəm. Dərsimizdə məsələmiz də bundan ibarətdir ki, əgər əlimizdə, çox üzr istəyirəm, əlimizdə sınıq, yanıq Yaravardırsa və yaxud da ki üzümüzdə varsa, və yaxud da ki məs əzalarımızda, başımızda və ayaqlarımızda vardırsa. Bəzən bu yaralar üzəri bağlı olur, bəzən açıq olur. Bəzən suyun zərəri olur, bəzən suyun zərəri olmur. Bu halda biz necə dəstəyə azallaq? Məsələn, fərz elək ki insanın əli sınır gipsə, gips deyillər əlini. Baştan ayağa, dirsəkdən ta biləngəyə qədər. Bu necə dəstəmaz alınmalıdır? Və yaxud da fərz eləək ki, tərəfin insanın üzü yanıb və üzünü bağlayıb doktor. Bu necə dəstəmaz alınmalıdır? Bəzən yenə deyirəm, su zərər eləyir yaraya, bəzən yara zərər eləmir. Bəzən yaranın üstü açıqdır, bəzən bağlıdır. Yəni bunların hökmünü geniş mi şəkildə izah eləmək istəyirəm. Bunu da çatdırım ki, bugünkü dərsimizdə dediyimiz hökmlər təkzə sistemə aiddir. Sabahları Xamneya ağanın nəzərindəyəm, bir gündə Məkarim Şiraza ağanın nəzərində. Yəni bugünkü izah etdiyim Sına ağanın nəzəridir. Sınıq, sınıq və yanıq yara. Ağar bir dəfə bu yanıq, sınıq və yara bizim yulacaq əzalarımızdadır. Yulacaq əzalarımız hansılardır? Əl, sağ əl, solal və üz. Bir dəfə bu yanıq və sınıq yulacaq əzadadır. Yu yulacaq əzasındadır. Yulacaq əzə hansılardır? Yuxarıda yazıram əllər və üz Diqqət elədirsən? Bir dəfə sınıq, yanıq və yara yuyulacaq əzalarımızdadır. Yenə də deyirəm, yuyulacaq əzalarımız əllərimizdir və üzümüzdür. Bir dəfə də sınıq, yanıq və yara məsh əzalarımızdadır. Məhz əzalarımızdadır. Diqqət elədiniz? Bir dəfə sınıq və yanıq başımda və ayaqlarımdadır. Məhz əzalar hansılardır? Baş və iki ayaq. Bir dəfə də yuyulacaq əzalarımızda üz və əllər. Gəlin başlayaq yuyulacaq əzalarımızdadır. Bir dəfə üstü açıqdır. Yəni bu əzam sinıbdır və yaxud da ki üzüm yaradır. Üstü açıqdır, bağlanmayıb. Bir dəfədə yox, üstü bağlıdır. Bağlıdır. Diqqət elə düz? Üstüdür. Əlim yanıb, üstünü bağlayıb doktor. Yaxud da gözüm bağlamışam. Üzüm yanıb, yulacaq ağaclardan söhbət gedir. Ha, üzümü bağlayıb doktor. Bir dəfə üstü açıqdır. Diqqət olun, bunu da bölürəm 2 hissəyə. Su zərər edir. Bir dəvə davar yoxsu, zərər etmir. Tiqətlə düz. Üstü açıqdır, su zərəri zərər etmir. Heç bir zərəri yoxdur. Əlim yanıb, suyun zərəri yoxdur. Üzüm yanıb, suyun zərəri yoxdur. Burda nə edəcəm? Hökümüm nədir? İslamağam nəzərinə görə addı halda dəstəmaz alacam. Addə halda dəstəmə azalacaq. Niyə? Çünki əlim yanıb, əlim sınıb, üstü açıqdır, suyun da zərəri yoxdur. Addə halda dəstəmə azalacaq. Başqa bir hökümüm yoxdur. Bir də var ki, yox, üstü açıqdır və suyun zərəri var. Diqqət elədiniz? Üstü açıq odur. Üstü açıqdır, bağlamamışam. Üzümdə yara var, yanıq var, üstü açıqdır. Və suyun da eyni zamanda yusam zərər eliyəcək. Bunu bölürük iki qismə. Diqqət eləyin. Bir dəfə əlim sınıb, sınıqdır. Sınıq Bir dəvədaday varşı yox, yanıq. Və yanıq və yaxdakı yara. Diqqət elə düz. Əgər əllərimdədirsə, yolacaq ağaclarındadsa, üstü açıqdırsa və suyun zərəri varsa və sınıqdırsa, burada təyammüm eləyəcəm. Vəzifəm təyammümdür, başqa heç bir şey yoxdur. Gələk bura yanıq və yaradsa, sidanağa nə deyir? Deyir ki, ətrafını yuy. Sınıqla yarada sitmə ağa fərq qoyur. Başqa ağalar fərq qoymur mən bildiyimə görə. Yəni xamlı ağa ilə məqarımış ağa fərq qoymur. Amma sitna ağa fərq oyuur, sınıqla yanıq. Əgər sınıqdırsa tə'ammüm eləyəcək. Əgər yanıqdırsa və ya oldu ki yaradırsa, burda ağa deyir ki, ətrafını yuy. Məsələn, yanıq fərz edək ki, buradadır. Və ya oldu ki buradadır. Ağa deyir ki, ətrafını yuy. Ətrafını yusan kifayətdir. Əgər rütubətli əlini o yaranın üzərinə çəkməyin zərəri yoxdsa çək, müstəhəbbdir. Müstəhəbbdir ki, rütubətli əlini üzərinə sək. Və müstəhəbdir ki, bir dənə də təmiz parça qoy, təmiz parçanın üzərinə də məssək. Burda nə deyir? Ətraf yulsun. Ətrafı yul o kifayətdir. Amma müstəhəbbdir ki, əgər suyun zərəri yoxsa, rütubətli əlivi də üzərinə çək və sonra da bir parça qoy, təmiz parça parçanın üzərinə də çək. Bu hökmümüz qutardı, bu qismdən qutardıq. İndi gələk baxaq. Əllərimdə və üzümdədir yuyulacaq əzalardadır. Üstü də bağlıdır, bağlamışam. Sınığdır bağlamışam, gipsə salmışam. Yaradır bağlanıb, yanıqdır bağlanıb. Bunda nə edim? Bir dəfə yenə də deyirəm, su zərər etmir bir dəvə də var də ki yox su zərər edir əgər bağlı olmağına baxmayaraq su zərər etmirsə bunda açacam su zərər etmir bağlı olmağına baxmayaraq açılmağının heç bir eybi yoxdur rahatdır aça bilərəm və su zərər etmir onda nə edəcəm açacam at Aç və dəstəmazal. Rahat. Su zərər etmir. Açacaqsan və açmağın da heç bir çətinliyi yoxdur. Yara yapışmayıb. Sınığına baxmayaraq heç bir eybi yoxdur. Açırsan və rahat şəkildə dəstəmazı alırsan. Suyun zərəri var. Suyun zərəri var. Burada nə edəcəksən? Əgər suyun zərəri varsa, bağlı yerin ətrafını yuyacaqsan, ətraf məsələn fərz edək ki, buram Qram yanıb və bağlıdır. Sınıf bağlıdır. Onda nə edəcəksən? Ətrafını yuyacaqsan hər yeri, gəlib bunun üzərinə ehtiyat vacib əsasən rütubətli əlivi çəkəcəksən. Çünki bağlıdır da, altına çəkə bilmirsən. Rütubətli əlivi çəkəcəksən üstünə. Diqqət elədirsən. Əgər parça nəcisdirsə, üzərinə yeni bir paç parça qoyun üzərinə çəkin. Diqqət elədirsən. Əgər əllərimdədirsə, üstü bağlıdır və açı da bilmirsən. Atsanda suyun zərəri olacaqsa bunda nə edəcəksən? Ətraf ətrafı yuy və ehtiyat vacib. Budur ki, üzərinə əlinlə çək. Əgər necizdirsə, ola bilsin biri desin ki, parça necizdir, onda təmiz parça qoy üzərinə çək. Bu tərəfdən biz qurtardıq. Yuyulacaq əzalarla qurtardıq. İndi gələk keçək məsəzalarına. Məsəzələri hansılardır? Baş, ayaqlar. Buna da yenə də deyirəm, bir dəfə. Üstü bağlıdır. Bir dəfə də yox, üstü açıqdır. Diqqət elə düs. Məsəzələrimdir, başımdır, yara var, sındıq var. Ayaqlarımdır, yara var, sınıq var. Üstü bir dəfə bağlıdır, bağlayıblar. Bir dəfə də var ki, üstü açıqdır addı şəkildə. Açıqdır üstü. Əgər üstü açıqdırsa, bir dəfə su zərər edir. Yəni məz çəksəm su zərər eləyəcək. Bir dəfə də var ki, yox su zərər etmir. Əgər su zərər etmirsə, addı şəkildə üzərinə məz çəkəcək. Bu məlumdur. Su zərər etmir. Ayağımda yaradur, üstü açıqdır, suyun da zərəri yoxdur. Başımda yara var, sınıq var, üstü açıqdır, suyun da zərəri yoxdur, məs çəkməyə. Onda təkcə adicə məs çəkəcək. Məs çək. Gərək bir dəvədə də var, yox. Üstü açıqdır, amma sudaki zərər eləyir. Su zərər eləyir. Burda nə təyəmmüm edəcək? Burda təyammüm edəcək. Təyammüm edəcək. Və müstəhəbbdir ki, müstəhəbbdir ki, bir dənə də adıcə dəstəmaz alsın, dəstəmaz alsın və üzərinə həmin yaranın bir təmiz parça qoysun üzərinə məsəksin, müstəhəbbdir. Burda vəzifəsi nədir? Yenə də deyirəm. Məscəzalarındadır. Üstü açıqdır, başımdadır, başımdakı yaranın üstü açıqdır, amma suyun zərəri var da məsəkə bilmirəm. Burda nə edəcək vəzifəsi təyəmmümdür. Tamam? Və müstəhəbdir ki bir dənə də dəstəmaz alsın, cəbirə dəstəmazı. Və bir dənə parça qoysun həmin yaranın üzərinə və parçanın üzərindən məcəxsinsin. Diqqət elədirsən, bu da var. Bir dəvələ də gələ yox, üstü bağlıdır. Üstü bağlıdır. Aça bilərəm. Aça bilərəm. Suyun da zərəri yoxdur. Suda zərər etmir. Bağmayaq ki, başımda yara var, yanıq var. Üstü də bağlıdır ha. Amma suyun zərəri yoxdur, açıb da bilirəm. Onda nə edəməliyəm? Üstünü açacam və addı şəkildə məcə çəkəcəm üstünə. Aç. Məz çək. Çünki heç bir zərəri yoxdur ki, suyun. Zərərə görə biz yediririk parçasının üzərinə məc çəkirik. Bunun ki, açıb da bilirsən rahat şəkildə açılır. Heç bir çətinliyi yoxdur. Yara yapışmayıb. Və su da zərər etmir. Burda açılıb məs çəkilməlidir. Birdəvədə var yox, üstü bağlıdır. Aça bilmirəm. Açsam məs çəkə bilmərəm. Onda nə edəcək? Onda üzərinə məs çəkəcək. Üzərinə məsh et. Həmin o parçasının üzərinə məsirləcək. Buna deyirlər başqa bir əvvəlcədən gərəkdir dem cəbirə təyammümü. Cəbirə təyammün bildiniz? Yəni burada da əgər üstü bağlıdsa, aça bilirsə zərəri yoxdursa, onda açacaq məs çəkəcək. Əgər yox Ça téni varsa, onda həmin o parçasının üzərinə məç çəkəcək. Bir məsələni də istənil ağanın nəzərinə görə nəzərinizə çatdırım. Bəzən görürsüz ki, bizim yara əzamız yaramız balacadır, amma üzərinə bağlanan parça cəbirə çox böyükdür. Məsələn, məsələn bir misal vurum. Fərz edək ki, mənim yaram bu boydadır. 5 sm. Doktor gəlib bu boyda bağlayıb. Həddindən artıq bağlayıb digət elədirsə bu bağlanılan əzə bu yaraçı var üzərinə bağlanılıb bir dəfə dəstəmaz əzalarımdadır. Dəstəmaz əzaları haradır? Bular bura qədər əlmin içi və üzüm. Dəstəmaz əzalarındadsa, yenə deyirəm bura dəstəmaz əzasıdır. Dirsəkdən bura qədər əlvin içi, əlvin üstü yox. Bir dəfə də üzümdədir. Bax buradan. Üzündədirsə, onda təkcə əgər həddindən artıq bağlanıbsa, onda təyəmmüm eləyəcək təəmmüm eləcək. Amma yox, dəstəmaz əzalarındadırsa, təəmmüm əzalarındadsa, onda nə edəcək? Təəmmüz əzaları haradır? Biləngdən bura qədər. Biləngdən barmaq əllərin üstü, içi yox, içi dəstəmaz əzasıdır. Və bir də yuxarı tərəf, burundan alnın bu tərəfi. Əgər bu yara Əgər tayammum əzalarımdadırsa və doktor və yaxud da ki mən həddindən artıq bağlamışamsa, açmaq da mümkün deyilsə, onda ehtiyat vacibətsəsən, həm təyammüm eləyəcək, həm cəbirə dəstəmaz alacaq. Cəbirə də dəstəmaz şurada ki, dedikdə ayaqlar, həm hər yeri yuyacaq, üzərinə də məcəcəcək. Bu sistanı ağa nəzərinə görədir. Ayaqlarda qeyd elədim. Çox çətin olduğu üçün, çoxulca qolu olduğu üçün və qrupumuzda da hər yaşda insan olduğu üçün, ona görə bu şəkildə Çəkdim ki, daha geniş şəkildə izah eləyə bilim. Assalamu alaykum və rahmetullah.